Birləşmiş Ştatlar hakimiyyəti Şimali Koreya qarşı sanksiyaların müddətinin uzadılması barədə qərar qəbul edib. Belə ki, Birləşmiş Ştatlar prezidenti Donald Tramp 2008-ci ildə tətbiq edilmiş sanksiyaların müddətini bir daha uzadılması barədə fərmanı imzalayıb. Ağ Evdə dəqiqləşdirilib ki, məhdudlaşdırıcı tədbirlər silahlarda istifadə edilə bilən parçalanan modellərin yayılma riskinin mövcudluğu səbəbindən uzadılıb. Fərmanda bildirilir ki, bu texnologiya milli təhlükəsizlik üçün fövqəladə və müstəsna təhlükə yaradır. Həmçinin Birləşmiş Ştatların xarici siyasət və iqtisadiyatına da